Dekabrın 7-sində saat 11:15-radələrində Şuşa şəhəri Tarsıxı ərazisində elektrik təsərrüfat sahəsində çalışan Lirik rayon sakini 1987-ci il təvəllüdlü Rahim Həbiboğlun minaya düşməsi ilə bağlı polisa məlumat daxil olub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə regional qrupundan bildirilib ki, həmin şəxs ayağından xəsarət alıb. O, polis əməkdaşlarının köməyi ilə ərazidən çıxarılaraq xəstəxanaya təxliyə edilib. Araşdırma aparılır.